Yine biz ve yine həmin küçə. Hansı küçə? Söhbət Xan Şuşinskinin adını daşıyan həmin küçədən gedir. Görkəmli xanəndələrimizdəndir Xan Şuşinski. Azərbaycan SSR-nin xalq artistidir. Adı verilən küçə qaynar mühiti və sıxlığıyla diqqət çəkir. Ekran başından ayrılmayın, yaxın 20 dəqiqə ərzində həmin küçəni səyahətə çıxırıq. Məndən solda yaxşı malikanələr var. Sağlıqlarına qismət. Sağda biraz baxımsız tikililərdir. Onlara da Allah yaxşı ev qismət eləsin. Hərəkətli küçədə maşınlar tez-tez gəlir keçir. Küçə biraz dardır. Çünki yolun həm sağında, həm solunda avtomobillər park olunublar. Hələlik isə sakinlər gözə dəymir. Satışa qoyulmuş bir tikili var, amma bu tikilinin vəziyyətinə baxıb çətin buranı kimsə almaq istəsin. Yəqin çoxdan satılırmış. İçəridə əməlli başlı lələ köçüb yurdu qalıb. Boş adam ola belə, əlinə əlcəkdən zadan geyinə, girək içərinə axtara görək nə var orada. Necədir vəziyyət? Yavaş. Neynirsiniz? Heç maşın yıldı. Maşın yırsınız? Neçə yürsünüz? Balaca maşın 6 manat, böyük maşın 10 manat. Balaca maşın 6 manat, böyük maşın 10 manat. Çox sağ olun. Küçənin adını soruşmaq istəyirdik. Xan Şuşinski. Tanıyırsınız da kim oldu? Hə, belə... Təxminən. Buralardan tez-tez geçirsiniz. Hə, hə. Nə olmasını istəyirdiniz burada? Nə dəyişdi, nə çatır, nə çatmır? Bilmirəm, valla. Belə hər şey qaydasındadır. Necədir vəziyyət? Yaxşı, sağ ol. Burada yaşayırsın? Yox. Küçənin adını soruşmaq istəyirəm. Xan Şuşinski. Tanıyırsınız da kim olur? Tanıyorum. Kim olur? Qaşar olur. Yox, bəstəkar olur. Bəstəkar. Bu küçədə nə olmasını istəyərdiniz, nə görmək istəyərdiniz? Hər şey. Hər şey də var, hər şey. Var? Var. Heç nə, yəni hər şey qaydasındadır? Hər şey qaydasındadır. Hər şey də qaydasındadır, hər şey də yaxşıdır. Gözəl. Razıdır da, qardaş. Hər şey əladır, hər şey gözəldir. Hə, bu küçənin adını deyim, Xan Şuşinski. Tanırsınız da kim olur? Bəli, bəli. Qəşək müğənni olur. Qəşək bizim muğam ustası olur. Mən bildiyimə görə şüşalı olur. Daha indi belədir. Geniş bilmirəm. Buralarda bax, buranı çəkməyə gəlmişik. Burada nə çatır, nə çatmır, nə olmasını istəyərdiniz bir sakin olaraq, bir vətəndaş olaraq? Valla binalar, beləncə binalar tikilsə yaxşı olar, təmizlik olar. Buralar da yəqin plana düşər. Hə, mənim anam gillər o biriz orada yaşayır. Onlar Əlizadə ilə Xan Şuşinskinin kəsişməsində. Yolun o biri tərəfini söküb tikiblər, amma söhbət gedir ki, bunlarınki də yaxın gələcək də, bunlarınki də söküləcək, oralar da təmizlənəcək, inşallah yaxşı olar. Qəşək kölgələnir, qadasını aldığım. Bakının ən ağırlı yerlərindən biri də bu sürücü piyada qarşı durmasıdır. Bu bəzən söhbət əlbəyaxı qarşı durmadan getmir də, yəni bu problemlərin kəsişməsindən söhbət gedir. Bak, ömrü boyu çəkirik, göstəririk, ömrü boyu da bu problem davam eləməkdədir, təəssüf ki. Yenə səkilərdə iri-iri maşınlar saxlanılır, hansı ki, buradan piyada keçməlidir, burada sürücü avtomobilini park etməməlidir. Yenə eyni suala gəlib çıxırıq və sürücü harada park eləsin, o piyadanın problemi deyil, sürücü də çıxış yolu tapmır bəzən, ona görə ortada belə bir arzu olmaz mənzərə yaranır.
Küçənin adını sor. Xanşuşinski küçəsidir. Və Xanşuşinski kim olub bilirsiniz? Yox. Ağaçların kölgəsində, evin qarşısında gözəl bir skamya, sadəcə olaraq mənzərəsi yulmuş yorğana baxır yəni. Oturursan yorğanı seyr eləyirsən. Neçəyildir burada yaş? Amkayla, biri 20-25 il olalım. Bu küçə necə? Küçü Xanşuşinski. Xanşuşinski. Xanşuşinski kim olub, bilirsiniz mənim? Xanşuşinski. Azərbaycan böyük səslərindən biri. Hə, da, böyük səslərindən biri. Oxuyan olur da, kim olmuş? Xanşuşinski küçəsində belə bir bol mənzərə var. Adamın iştahı çəkir, həqiqətən. Neçə gündür satırsınız? 5 gündür. 5 gündür açılıb, təptəzədir, linti təzə kəsilib. Gəlin, sift eləyin. Necədir qiymətlər? Qiymətlər ucuz. Əqi, bazardan da ucuz. Bazardan da ucuz. Nə yığırsınız? Pomidor yığıram. Mən ki, o pomidor, ara pomidordur. İki pomidordur. Niyə kasıbın ki pomidor? Elə ayrı nə yeyib? Yumurtaya qatıb yeyirlər. Hə, düz deyirsən. Yumurtaya qatıb yeyir, elə işlədir. Nuş olsun, bazar olsun. Buralara da qəşək taş düzüblər. Burada da kimsə obyekt açacaq, xeyirli olsun deyirik. Siftəsini biz eləyirik, ayağımız düşərli olsun. Bəzən deyirlər, Allah başına daş salsın. Allah bu maşının başına daş salıb konkret. Üstündə hər şey var yəni. Mən ümid edirəm ki, bunun sahibi həyatdadır, hər şey yaxşıdır, salamatçılıqdır. Tək ki, ziyan cana gəlməsin, mala gəlsin. Hər şey də var. Allaha şükür, asfalt olunubdur. Hə, suyumuz, hər şey qaydasında normal. Hər işlə yüksək səviyyədə. Bu küçə kimin adında işlidir, bilir? Bura Xanşuşinskidir, bura Sabir Rəhman 29. Xanşuşinski kim olub, bilirsiniz? Təəssüf ki, onu bilmirəm, yalan çıxarım. Səhərdən axşama kimi 1 milyon maşın yazılır. Çünki Hasan xidmətə gəlib, heç Hasan xidmətinin özünün işçilərinin yeri yoxdur saxlamağa. Görsünüz, bax, hamısı Hasan xidmətinin işçiləri saxlayıb. Yəni, parking yoxdur Azərbaycan. Gəlirlə cərimə yazırlar. Bəli, 10 dəqiqədən bir. Gözlə qaqa. 10 dəqiqədən bir maşından hamısını yazırlar. Yəni, cəmat harada saxlamalıdır. Yəqin, ya bir dənə müasir, bir dənə maşına şey eləyərlər. Düzəldərlər ki, belə qatlayıb cibə qoyalar. Evə getsinlər. Başqa nətər olmalıdır? Heç yerdə parking yoxdur. Əsasən, birinci Azərbaycan hər yerində parkingi yaratmalıdırlar ki, cəmat rahat maşını saxlasın. İndi 5-10 dəqiqə siz bir dənə orada çəkiliş eləyin, gör nə qədər səhərdən axşam üçün maşın yazacaqlar. Yəni bu küçədə bir dənə yəni parking yaratsalar yaxşı olar. Tək burada yox, ümumiyyətən hər yerdə parking yaratmalıdır. Xanşuşinski küçəsinə gələndə ya velosipedlə gəlin, ya piyada gəlin, ya da maşınınız cibinizə girən olsun, balaca maşın olsun, yəni belə bir oyuncaq maşınla gəlin. Sürmək çətindir bunu. Asandır, hə? Ay, sağ ol. Mopedimiz işə düşdü. Özüm sürə bilmərəm, çünki yoxlamamışam heç vaxt. Amma qardaş məni belində aparır. Gözdə. Qardaş, mən səndən möhkəm tutmalıyam, hə? Allah, gözdə tələsmə. Getdi ye biz qaqa. Yol verin. Bəşir gəlir. Özünüzə moped alın. Yəni mopeddən başqası yalandır.
çəkirsiniz? Deyirik sizdən bir fikir alaq, hal-əhval tutaq. Burada nə çatır, nə çatmır? Hər şey çatır. İnsana nə lazımdır? Hava var, isti var, su var, ışıq var, hər şey var da. Nə çatmır? Sizdən soruşuruq. Spirtiniz də cibinizdədir hər ehtimal. Bax görsən ki, qocanın spirti də cibindədir. Biraz öncə də qardaşlar bildirdilər, burada avtomobil saxlamaq əməlli başlı bəladır, problemdir. Yol dardır, bir, burada avtomobilləri saxlamaq olmaz, iki, olmazsa bəs insanlar harada saxlasınlar, burada xəstəxana var, asan xidmət var, bina var, yəni yaşayış məntəqəsidir də, burada avtomobilləri harada saxlasınlar, üç, bu da ən böyük problemdir. Saxlayırsan da 10 dəqiqədən sonra cərimə yazılır, cərimə yazılmaması üçün qadağan olmayan yerdə saxlamalısan, elə bir yer də burada yoxdur. Əvəzində mən nə təklif edirəm? Elə burada qardaşlarla ayaqüstü müzakirə zamanı belə qərarə gəldik. Bu boyda geniş bir ağac zolağı salınıb. Buranın neçə metr olar? Rahat 3-4 metr var da, ən azı. Mən bunu biraz daraldıb, burada bir park yeri salmaq olardı avtomobilləri ağacın kölgəsində. Ağacları qırmamaq şərti ilə buranı park yerinə çevirmək olardı. Əvəzində nə edirlər? Sakinlərin bəziləri piyadalar üçün nəzərdə tutulmuş yolda avtomobilləri saxlayırlar. Burada bir dənə lövhə var, reklam lövhəsi. Paxlava, şəkər bura, qoğal sifarişlər qəbul olunur, dürüm, qutab. Mən oradan oxuyub sizə deyirəm. Kimsə təsadüfən bəlkə bu arayla keçsə, o elanı görə bilər də. Yəni, belə sürtünə-sürtünə belə keçir burayla. Sıxa-sıx birtər. Aa, görürəm, burada qutab var, burada peraşki var. Aa, nə gözəl. Yəni ki, bu butik işləmir ona görə də artıq lövhənin aktuallığı itibir. Deyə buraymış, düz üstünə gəldik, çıxdıq. Salam əleyküm, işiniz avanda olsun. Nə gözəl qoxu gəlir. Maşallah, Allah bərəkət versin. Buralar gözəl piş-düş, şiriniyyat qoxur. Bu küçə necə adlanır bilir? Xanşuinski. Tanıyırsınız Xanşuinskini? Bəli. Önə kişilər tanıyır da, cavanlar tanımır. Nərdəndə şüşalıdır, özü də yaxşı müğəmmidir. Bax, buralarda nə olmasını istəyərdiniz? Nə çatır, nə çatmır bu küçədə? Bu küçədə nə olmasını? Bu, hər şey var. Yəni, elə bir, hər bir şey var. Mağazini var, dükkanı var, marketi var. Ən çox narazılıq edirlər ki, maşınların park olunması üçün yer azdır, yer sıxlıqdır. Hə, onu olar, hə. Bəs taksi işində vəziyyət necədir? Yoxdur, eşin, nə olur, sıfır. Mənə gəl ki, bu bulaq deyil, bu hansısa bir su borusunun və yaxud da nəyinsə. Çünki kafeldən bilinir ki, burada əvvəl nəsə olub, sonra sökürlər. Kimisə hamamı olub yəqin. Gürcüsüz? Bəli. Qamar coba? Qəqimər cos. Rəqora xəri? Qərqət, qərqorpsan dəbil. İki dənə söz bilirəm gürcü dilində, onu da ifadə elədim. Çox sağ olun. Didi madloba, didi madloba. Hər şey çatır, şükür Allah. Gülcüm, binalar, qəşək yollar. İndi təxminən yollarımızı düzəldirlər. Asfalt deyirlər, laf yaxşılır. Gözəl qoxusu da var bu küçənin. Bəli, burada kəvat olur, hərdən gözəl iyi gəlir. Qonağımız ola bilərsin. Direkt, nə deyirəm? Burada bəri başdan deyim ki, burada pişiklərin istirahat mərkəzidir bura. Yəqin... Kəvab iynə yırsınlar. Bəli, kəvab iynə yırsınlar. Nə gözəl. Dincəllə, biz bunlara mani olmuruq. Qoy yuxu yatsınlar. Necəsiz? Burada gözəl kəvab pişir. Bizə baxan tamaşaçılar üzrlü saysınlar, ola bilər kimisə iştahı çəkir. Amma çəkiliş gərəyi olaraq biz bu mənzərəni göstəririk, qarşımıza çıxdı deyə göstəririk. Gözəl kəbablardır. Kişi neçə satırsın? Kişi 3 manata, 4 manata baxır da. Hamısı yablı çıxadı. Ayrı heç nə yoxdur burada. Bunu şey eləyə bilərsiniz. Bura nədir bu? Ət dükandı elə, həm də kəbab. Ətin kilosu neçə verir? Ətin kilosu 11 manat.
mantıq. Hər yerdə nətər bizdə elə. Əlbəttə elədir, başqa zamanlar. Hətta bəzi yerlərdən daha ucuz. Çalışırıq ki, alıcılarımızın istəyi olsun. Ciblərinə uyğun olsun. İndi isə siz bizim yolumuz davam eləyəcək, ona baxacaqsınız. Biz isə burada kebabı dişimizə çəkəcəyik. Təmir orada gedir. Baba, mən görürəm o təmirin orada getdiyi prosesi. Amma bu lövhə də yəni Xanşuinski küçəsinə aid deyil. Onu bildirmək istəyirəm. Mövsüm Sənani küçəsinə aiddir. Qarşıda təmir gedir. Ona görə də bu lövhə burada yer alıb. Bu nədir? Yarpızdır. Bu yarpızdır. O Solmaz çayı dağlarda olur. Bu Solmaz çayı dağlardan gəlir. Kəhliyotudur, itburnudur. İtburnu, kəhliyotu, bəh-bəh. Bunların hamısını dəmləyib. Bu malcavı da var. Tənəfs orqanları boğazın. Allah şəfa versin. Allah sizə də can sağlığı versin. Keçmək üçün indi özümüzə yer axtarırıq. Yer var, mən keçirəm. Amma bu düzgün deyil. Bu düzgün deyil. Xanşuinski küçəsində önəmli bir inzibati bina var. Söhbət Bakı Şəhər Təhsil İdarəsinin binasından gedir. Ola bilər, kim üçünsə bu ünvan vacib olsun, axtarsın. Biz onun üçün qeyd edirik ki, bu idarə Xanşuinski küçəsində yerləşir. Nə çatır, nə çatmır burada? Maşından sağ park çatmır da, yəni parking eləmək üçün yerləri yoxdur. Mən demək olar ki, bir yarım saat burada gözləmişəm, burada parking eləyim. Vəziyyət o yerlərdir. Yəni demək olar ki, iki gündən bir gəlib gedirəm bura. Yəni problem ancaq parkingdədir, küçədə. Başqa... Buralarda bax, nə çatır, nə çatmır, nə olmasını istəyərdiniz bu küçədə? Valla, mən özüm burada uşaq, oğlum yaşayır burada, mən özüm bazarın qabağında yaşayır. Yəni, buralarda nə olmasını istəyərdiniz? Fikriniz yox. Yox. İlk dəfə olaraq eyvandan aşağıdan müsahibə alıram. Hər şey var, eləmi? Eyvanın altı biraz təmirsiz görünür. Hər şey var, amma eyvanın altı yoxdur. Amma ümumilikdə təmizdir, səliqəlidir. Bəs burada ümumiyyətlə nə olmasını istəyərdiniz? Binamız təzələnərdi, yenilərdi, təzə bina olardı. Maşınların sıxlığıdır. Yəni, bunu istəyərdik ki, olmasın. Yəni, çünki piyada keçəndə, qarşı tərəfdə maşın gələndə sıxlıq yaranır. Ona görə problem yaranır. Beləliklə, Xanşuinski küçəsini qarış-qarış gəzdik, qarşımıza kimlər çıxdı danışdırdıq, nələr çıxdı göstərdik. Ümid edirik ki, işıqlandırdığımız problemlər ən qısa zamanda həllini tapacaq. Sizsə bizi elə həmin küçədə gözləyin.